4 il bundan öncə 1391-ci ilin 21 Mordad, yəni 2012-ci il 11 avqust tarixində axşam saatlarında Qaradağ bölgəsində 6.4 bal gücündə dağıdıcı zəlzələ baş verdi. Zəlzələdən daha çox Əhər, Heris, Vərzixan və onların kəndləri ziyan gördü. Dağıdıcı yeraltı təkanlar zamanı minlərlə ev yerlə bir oldu, bir neçə kənd tamamən dağıldı. Nəticədə şahidlərin dediyinə görə 450 soydaşımız həyatını itirdi ki, bunlardan da 100-ünün uşaq olduğu bildirilir. Minə yaxın insan isə müxtəlif dərəcəli xəsarət aldı. Lakin bu dəhşətli xəbəri Fars mediası bastırmağa çalışdı. Zəlzələnin baş verməsindən bir neçə saat keçməsinə baxmayaraq, Fars mediası bununla bağlı nəinki xəbər vermədi, əksinə şən, əyləncəli proqramlar yaymaqda davam etdi. Zəlzələ xəbəri yayıldıqdan sonra ilk olaraq Quzey Azərbaycan və Türkiyə dövləti soydaşlarımıza yardıma gəlsələr də, İran rejimi sərhəddən yardımları qəbul etmədi. Zəlzələ baş verdikdən bir gün sonra dönəmin Cumhurbaşqanı Əhməd Nejad, Səudiyyə Ərəbistan kralının anasının ölümü ilə əlaqədar televiziya vasitəsilə başsağlığı verdi. Lakin Qaradağ zəlzələsində həyatını itirənlərlə bağlı bir kəlmə belə söz söyləmədi. İran rejimi Qaradağ zəlzələsində soydaşlarımızı tam köməksiz qoydu. Amma Türk dünyasının demək olar ki, hər yerindən hər kəs Qaradağa kömək eləməyə çalışdı və özəlliklə də Güney Azərbaycanda insanlarımız Qaradağlıları tək qoymadı. Qaradağın yeraltı və yerüstü sərvətlərlə zəngin olmasına baxmayaraq, burada insanların iqtisadi və sosial həyatı rejim tərəfindən ağır durumda saxlanılmaqdadır. Bu da Qaradağ zəlzələsi zamanı bir daha özünü göstərmiş oldu. Belə ki, bölgədəki evlərin köhnəliyi və ya ucuz materiallardan tikilməsi zəlzələ zamanı daha çox dağıntının yaranması ilə nəticələndi. Bundan başqa, bölgədə xəstəxanaların yox dərəcəsində olması yaralıların çoxunun ölümünə səbəb oldu. Bütün bunlarla yanaşı, İslam rejiminin bu zəlzələ ilə əlinə bir şans düşdü. Öz türk kültürünü, ənənəsini saxlayan Qaradağlıların birlik və bərabərliyini pozmağa, yerli əhalini bu bölgədən köçürməyə çalışan rejim, zəlzələ bölgələrinə yardımı bacardıqca az edirdi ki, insanlar buradan köç edib getsin. Lakin Qaradağ əhalisi Güney Azərbaycanın bütün bölgələrinin yardımı ilə bu planı pozdu və kimsə öz yurdundan köçüb getmədi. Sonradan kameralar qarşısına keçərək dağıdıcı zəlzələ və ondan sonra baş verənləri anladan Qaradağlılar, ilk öncə güneydəki soydaşlarımız, başda Təbriz, Ərdəbil olmaqla bütün türk millətinə faciə zamanı onları tək qoymadıqları üçün öz təşəkkürlərini bildirdilər. Əslində, Qaradağ zəlzələsi Güney Azərbaycan türklərinin birlik bərabərliyini, bir-birinə qarşılıqsız yardım etmə bacarığını nəinki İrana, bütün dünyaya göstərmiş oldu. Qaradağ bölgəmizdə yaşanan o dağıdıcı zəlzələnin 4-cü ilində həyatını itirən bütün soydaşlarımızı sevgi və sayğı ilə yad edərək, Tanrı Azərbaycana bir daha belə fəlakət yaşatmasın.